Aynes TV efirlərindən tanınan jurnalist APA TV-nin əməkdaşı Natiq Qədimovun ürək tutmasından qəfil dünyasını dəyişməsi ürək ağrılarının və infarktın nə qədər təhlükəli olduğunu bir daha gündəmə gətirib. İş yoldaşları jurnalistin bir müddətdir ki, ağrılarının olduğunu bildirir. Məlumata görə Natiq Qədimov ürək ağrılarını soyuqdəymə ağrılarına bənzədir və bu səbəbdən o qədər də diqqət göstərməyib. Vaxtında həkim müdaxiləsi edilərdisə, onu bəlkə də xilas etmək olardı düşüncəsi, həmkarlarını, iş yoldaşlarını və yaxınlarını daha çox kədərə boğub. Bəs kürək və sinə nahiyəsində olan ağrıların ürək və yaxud soyuqdəymə olduğunu necə müəyyənləşdirmək olar? Ümumiyyətlə, infarkt olan adamı xilas etmək mümkündürmü? Millaz bildirir ki, məsələ ilə bağlı medisinaza açıqlama verən kardioloq Günay Rəhimova sinədə olan göynəmənin digər ağrılarla səhv salındığını təsdiqləyib. Sinədə göynəmə və ağrı hissi çox zaman soyuqdəymə ilə ya da mədə ağrısı ilə dəyişik salınır. Ürəyin ağrısı sinəyə, qollara, çənəyə və dişlərə yayılır. Çox zaman acışma, yanma, göynəmə olur ki, bəzən xəstələr bunu partlama və cırılma hissində deyirlər. Əksər hallarda bu hərəkət zamanı ya da əsəbləşəndə olur. Bu vəziyyətdə artıq insan istəsə də hansısa hərəkət edə bilməz. Adi soyuqdəymədə isə ağrı küt xarakter daşıyır, belə əlamətlər olmur. Soyuqdəymədə əllə toxunanda da ağrı olur və yenə deyirəm, ağrının xarakteri küt ya da sancı batma şəklində olur. Göynəmə olmaz. Ürək ağrısı ilə infarktı necə ayırmaq olar sualına kardioloq belə cavablandırıb. Demək olar ki, infarktla ürək ağrısının əlamətləri eynidir. Sadəcə ağrı şiddətinə görə seçilir. İnfarkt ağrıları çox güclü ağrılardır. Qeyd edim ki, yarım saatdan artıq şiddətli ağrı davam edərsə, bu artıq infarktdan xəbər verə bilər. Kardioloqun sözlərinə görə bu ağrıları əksər zaman şəkər xəstələrində anlamaq olmur. Çünki şəkər ağrı impulslarını öldürür. Amma şəkəri olmayan xəstələrdə isə mütləq ağrı olmalıdır. Ağrı o deməkdir ki, ürəyin üzərindən keçən damarlarda artıq darlıq var. Tutaq ki, darlıq 95% gəlib çıxıb. Bu ana damardırsa, bu rəqəm qəfildən 100% olarsa, ürək qansız qalır və dərhal dayanır.